Əzizlərim, bu günləri mən sizlərə Savankare seriyasından olan bu möhtəşəm maska haqqında qısa məlumatı bölüşmək istəyirəm. Maska saçı möhkəmləndirir və qidalandırır, hamarlıq və parıltı vermək üçün nəzərdə tutulan seriyamızdır. Artikul kodunu sizlər üçün qeyd edim. 10339 artikul kodudur. Deməli, bu maska saça nə kimi təsir göstərir? Quruluğu və qırılmanı aradan qaldırır, hər bir saçı əhatə edir və kutikalını hamarlaşdırır, telləri möhkəmləndirir və onlara sağlam parıltı verir. İç görünüşünü də mən sizlərlə bölüşüm xanımlar. Baxın, qoxusu o qədər gözəldir ki, içində bax belə xırda-xırda zər dənəcikləri var. Həmin bu zər dənəcikləri saçda qalır və getmir. Saça gözəl parıltı verir, yumşaqlıq verir. Çox gözəldir də, baxın, necə gözəldir. Görürsüz də. Ay Allah, qəşəngdir, qəşəng. Görürsüz, zəri görürsüz içində. Necə gözəldir. Qoxusu hələ bir aləmdir xanımlar. Məncə almağa dəyər bu maskanı. Çox gözəldir. Ölçüsü də 350 mldir, yəni həcmi, yəni iri qablaşdırmadır. Keratinli saçlar üçün nəzərdə tutulub. Əladır.